Fövqəladə Hallar Nazirliyinin Cənub Regional Mərkəzinin təşkilatçılığı ilə Astara şəhərinin Xəzər dənizi sahilində su hövzələrində insanların təhlükəsizliyinin təmin olunması mövzusunda təlim keçirilib. Şərti olaraq baş vermiş suda boğulma hadisəsi zamanı xilasedicilər zərər çəkmişləri xilas edərək ilkin yardım göstərildikdən sonra adəti üzrə təhvil veriblər. Təlim bitdikdən sonra nəticələr təhlil olunub, müvafiq tapşırıqlar verilib. Bundan əlavə ərazidə istirahət edən vətəndaşlarla maarifləndirici xarakterli söhbətlər edilib. Çimərliklərdə təhlükəsizlik qaydaları ilə bağlı təbliğat materialları paylanılıb.